bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycanda yazmağı unutmayaq. Rusiyanın şimal axını qaz kəmərinin borularında təxribat Avropanın əsas qaz tədarükçüsündən məhrum edib. Artıq Türk axını qaz kəmərinə də təxribat ola biləcəyi haqda danışılır. Əgər Türkiyə və Balkanları qazla təmin edən boru kəmərini də hər hansı səbəbdən dayansa, o zaman Avropa İttifaqı daha ciddi enerji böhranı üzləşəcək. Qazın qiyməti isə daha da sürətlə bahalaşacaq. Belə bir risk də var ki, Erdoğanın Rusiyaya loyal münasibətinə görə yaxınlaşan seçkilər ərəfəsində ABŞ Türkiyəni cəzalandırmaq fikrinə düşə bilər. Çünki Qara Dənizdə nəqliyyat infrastrukturunun oxşar şəkildə zədələnməsi halında seçkilər ərəfəsində ölkəyə dəyən ziyan onun iqtisadiyyatını çöktürə və bu da prezident seçkilərinin nəticələrinə ciddi təsir edə bilər. Türkiyə sənayesinin dayanması inflyasiyanı daha da sürətləndirə, bu da Erdoğan hakimiyyətinin qələbəsini ciddi maneə yarada bilər. Bu səbəbdən Ankara Türk axınının təhlükəsizliyini gücləndirib. Rusiya mediası saytı yazır ki, Türkiyənin ərazi sularında qaz kəmərini qorumaq üçün bir ay ərzində 75 min nəfərə qədər xüsusi qüvvələri və 2000-ə yaxın xüsusi texnikanı görəvləndirmək hazırlığındadır.